Təzyiqin tez-tez dəyişməsi insan səhhəti üçün çox böyük təhlükələrə yol aça bilər. Bu səbəbdən xroniki xəstələr daim özləri ilə elektron tonometr gəzdirir və bu cihazların göstəricilərinə uyğun gündəlik dərmanları qəbul edir. Bəs həyata əhəmiyyət daşıyan belə elektron aparatların göstəriciləri doğrudurmu? Mən şəxsən uşaqlarda olan telefonları bir neçəsini qoydurmuşam, hərəsi bir cürə göstərir. O heç inandırıcı deyil. Bilək aparatı da almışdıq, o xoşumuza gəlmədi, yalan danışır aparat, doğru deyil. Texnologiyanın bizə verdiyi imkanlar nəticəsində bugün smartfonlara xüsusi proqram yükləməklə təzyiqimizi ölçə bilərik. Lakin bu vasitəyə əmin olmaq çətindir. Elə çəkilişimiz zamanı mexaniki və elektron tonometrlərin cavablarının uyğun olmadığını müşahidə etdik. Mən gedim ona 140-ın 90-a. Mütəxəssislərin sözlərinə görə, elektron tonometrlər təzyiqi düzgün ölçməyə bilir. Söz gedən cihazlar təzyiqi ölçərkən havanın temperaturunun və digər amillərin təsiri nəticəsində ziddiyyətli rəqəmlər göstərir. Şərh göstərə bilər, yəni fərq göstərə bilər, şərh yox. Fərq çoxluğu ola bilər. 15, 10, belə. Bu adi haldır. Çünki asılı da xəstənin əhval ruhiyyəsindən, xəstənin psixologiyasından, elə elektron cihazlar xəstələr olur ki, elektron cihazlar onun təzyiqini ölçmür. Həkim Əlniyaz Ramazanov bildirir ki, ən düzgün tonometrlər cıvə ilə işləyənlərdir. Elektron cihazlara inanmaq isə çox çətindir. Mən şəxsən təcrübəli bir həkim kimi xəstə ilə təmasda olmadan o təzyiq ölçməyin, müalicə olunmanın tərəfdarı deyiləm. Smartfonlara yüklənilən tonometr proqramlarına gəldikdə isə IT mütəxəssis Cahid Əliyev bu proqramların müəyyən maraqlara xidmət etdiyini və ölçmənin yanlış apardığı fikrindədir. Bunlar yəni hamısı maddiyyat güdür. Yəni maddiyyatın arxasında deyilib ki, hamısı bu proqramlar buraxılır və onlar yüklənir. Bunlar oradan qazanc əldə edirlər. Və bunlar da insanlar sadəcə bunlar hamısı əyləncə xarakterlidir. Tonometrlərin qiymətinə gəlincə, istehsalçı firmadan asılı olaraq 10-200 manat arasında dəyişir.